Cənavar və durnağın mağlı. Biri var idi, biri yox idi. Öz qəddarlığı və zalımlığı ilə məşhur olan bir canavar vardı. Bir gün canavar öz tamağının qurbanı oldu. Qoyunu yeyərkən balaca bir sümi parçası onun boğazında ilişib qaldı. O gündən sonra o bir qurtumsudan başqa heç nə udabilmirdi. Bu da onun nə ağrısını kəsirdi, nə də aclığını bildi bütün vasitələri əratmağına baxmayaraq o sümükü çıxarda bilmirdi çaresiz qalan canavar hamıdan kömək istəməyə başladı lakin zalım və qəddar olduğu üçün hamı ondan uzaqlaşır kömək eləyə bilməyəcəklərini dedilər Bir gün tülkü ona öz qapısının arxasından dedi: "Mən özümü yaxşı hiss eləmirəm, sənə qapımı aça bilmərəm, ancaq mən fikirləşirəm ki, sən Gölməçənin otayında yaşayan durnanın yanına gedəsən, hamı onun yaxşı hekim olduğunu söyləyir." Canavar ümütsüz alda durnanı görməyə getdi. Durnanın evinə çatanda bacardığı qədər mülayim olmağa çalışdı. Durna bacı, mənə dedilər ki, sən çox ağıllısan. Əgər sən mənə kümə yəsən, əvəzində sənə bahalı hədiyyə verəcəyəm. Canavarın xasiyyətinə bələd olan durna, xəssəni müraciətməyin qürurlu iş olduğunu, canavarın dediyi hədiyyəni yadına salaraq onu yoxlayacağını dedi. Canavar iri ağzını açdı. Durna SS iti dişlərinin arasından onun boğazına diqqətlə baxaraq dedi: "İndi açıq saxla ki, mən ordan sümüyü çıxarım." Sonra o uzun dimdiyi canavarın boğazına saldı və sümüyü oradan çıxartdı. "Çıxartdım, ağzını bağla, indi rahat ola bilərsən." Canavar buna inana bilmirdi. Axırdı ki, onun boğazı təmizlənmişdi. Birdən durna böyük məftunluqla dedi: Gərdin mən necə ağrılıyam? Heç nə hiss etmədin. Mən bu yaramaz sümüyi uzun dimdimlə çıxartdım. Bəs mənim mükafatım? Canavar acıqladı, onun sözünü kəsdilər. Mükafat? Nə mükafat? Hələ mənə sağ ol deməyənsən ki, başın mənim ağzımda olanda onu yeməmişəm. Sənin həyatımı başladığım üçün sən mənə mükafat verməlsən. Canavarın qan örtmüş gözlərini görən Durna başa düşdü ki, təhlükədədi. Ondan ne pisliği desen gözleme yolar diye düşündü ve canını kurtarmak için and içti ki bugünden sonra canavarın bütün hastalıklarını mükafatsız satsız muayece edecek.